Deməli, əziz dostlar, bu gördüyümüz inşası yarımçı qalmış məscid Beyləqan rayon məscididir. Sovet hökumət dövründən yarımçı qalıb. Allah rəhmət eləsin rayon rəhbəri Mürşid Əzimova. Yəni rayon cəmaatı və qıraq ətraf rayon rəhbərləri yaxşı bilir insanları ki, Mürşid Əzimov kimi idi. İnşasına başladı, indi yarımçı qaldı. Yenə də dua eləyəyim bu müqəddəs Ramazan ayının xatir. Bu məscidimiz də inşası tamamlansın. Xalqımızın, dövlətimizin, millətimizin xidmətində olsun. Yenə deyirəm, vallahi billahi bu gözəl işdir. Qarabağda inşası tamamlanan yarımçı qalmış məscidlərimiz kimi mən də istəyirəm ki, bu məscidimizdə inşa olsun, inşası tamamlansın. Dövlət və dövlətçiliyimizə xidmət eləsin, millətimizə, Allahımıza, din xadimlərinə. Yenə deyirəm, dua edək.